Uşaqların dərdi yoxdur. Uşaq olmaq istəyirəm. Böyümüşəm, dərdim çoxdur. Uşaq olmaq istəyirəm. Gələcəyimiz uşaqlar qəm kədərdən çox uzaqlar. Böyüklər üçün sazaqlar. Uşaq olmaq istəyirəm. Hanı uşaqlıq illəri? Qumla oynardı əllərim. Daha getdi o günlərim. Uşaq olmaq istəyirəm. Aldığı qiymətli dərdi. Məktəbdə töhmətli dərdi. Böyüyün dəhşətli dərdi. Uşaq olmaq istəyirəm. Eşit uşaqların səsin, çək içinə, çək nəfəsin. Arzusudur hər bir kəsin. Uşaq olmaq istəyirəm. Bunu bilir küllü bəşər, qardaş olub xeyirləşər. Uşaqlar yıxılar, düşər. Uşaq olmaq istəyirəm. Qoruyağın uşaqları. Fikrət söyləyir bunları. Hardan tapım o anları? Uşaq olmaq istəyirəm.